Qonşu balaca demiş. Bizim uşağına gün olacaq bu yaxınlarda. Ömrümü də xarab eləyib ki, klon klon. İstəmə də səni çağırıram. Gəl bir dənə məclis Rukovati elə də orada. Ha, gələrəm, bir gəlmirəm. Hələ əmsindən podarka olaram. Podarka saxla özü və podarka lazımdır. Haqqın nədir verərik. Dostum, arvad məclisidir. İstəməm qıraq adamı buraxım ora. Gəl özün. Şivin adı nədir? Klonluğu da ölü. Elə klonluğu. Güldür bizimkiləri. Bizimkilər də gülsün də. Ha, o danışarıq inşallah. Mən tələsirəm işə gedirəm. Get, get. Sən vacib işlərin. Get, qonşu. Sağ ol. Görüşərik. Qonşu. Bu normal işlərdə yorulmayasan deyirlər adama. İşin avanda olsun deyirlər. Sizə nə deyirlər? Bizdə müştərin insan olsun deyirlər. Heyvan yox.